Sahibkar İlham Hüseyinov Qaradağ rayon icra hakimiyyətindən şikayətçidir. Sahibkar bildirir ki, mülkiyyətində olan qeyri-yaşayış sahəsinə zəruri olan layihə smeta sənədlərini hazırlamış rayon icra hakimiyyətinə təqdim etmişdir. Lakin icra hakimiyyəti 3 aydır ki, sənədləri şəhər salma və arxitektura komitəsinə göndərmir. Sahibkarın iddiasına görə rayon icra hakimiyyəti onun müraciətinə 3 ay müddətində cavab vermədiyi halda onun tikinti işlərinə başlamaq hüququ var. Lakin rayon icra hakimiyyəti sahibkara maneçilik törədir. Bir il bundan qabaq Hərrac yolu ilə Dövlət Əmlak Komitəsinin balansında olan 12 saylı mağazanı Körgöz qəsəbəsindən almışam. Baxımsız vəziyyətdə olub, çöl, yolu bərbad, hal-hazırdakı vəziyyətinə oxşamayan bir vəziyyətə gətirilərək mənim tərəfimdən məqsəd olub ki, Cənab Prezidentin vətəndaşlara verdiyi sahibkarlara dəstək missiyasını mən də yararlanıb həyata keçirərək burada bir sıra qəsəbə vətəndaşlarının işləməsi üçün şərait yaradıb, dövlətə vergi ödəyərək öz həyatımızı real davam elətdirək. Yolun bərbad olunması və real hazır vəziyyəti göz qabağındadır. Qəsəbə Sovetinin sədri Ramiz müəllim mənə müraciət eləyib bura gələrkən bu qəsəbədə, ətraf qəsəbələrdə xeyir-şər evinin olmadığını, əgər bunun mağaza yox, xeyir-şər evi kimi fəaliyyət göstərilməsi mümkün olardısa, qəsəbə cəmatının mənə minnətdar olmasını bildirdi. Tərəddüd etdim, lakin bu amalla bu işə başladım. Hal-hazırda bu vəziyyətə gətirmişəm. Bu reallıqların qabağında mənə qarşı müxtəlif bəhanələrlə təzyiqlər başlamışdı. Rayon icra hakimiyyətinin Rövşən adlı təsərrüfat şöbəsi icra mavin olan şəxsi gəldi. Ki, siz burada neynirsiniz? Dedim, qardaş, mən bu əmlak mənə məxsusdur. Xüsusi mülkiyyətdir, torpağı da xüsusi mülkiyyətdir. Mən burada bərpa eləyirəm. Qəsəbə Sovetinin sədri də buradaydı. Dedi, eskiz layihəsini çəkdirin, təqdim eləyin. Bəs baxarıq, araşdırarıq. Sənədləri təqdim edin. Sənədləri verdim Ramiz müəllimə. Sənədləri dedi, ver səndən əl çəksinlər. Gözəl iş görürsünüz. Kənd cəmatının hamısı razılıq eləyir. Nəsə, bunlardan sonra Fövqəladə Hallar Nazirliyinin işçiləri gəldi. Siz burada neynirsiniz? Nəyinə məşğulsunuz? Ərazidə yaşayan sakinlər də sahibkardan razılıq edirlər. Sakinlərin məlumatına görə sahibkar İlham Hüseynov ərazidə yerləşən zibilliyi təmizləməklə obyekt qurmuş, həmçinin yol problemlərini də həll etmişdir. Ya, qara günlük idi, it ölsüyüb, kişi ölsüyüb, nə bilim, heyvan ölsüyüb, leş, meş, zibilxana edir. Yox, bir dəmə zibilliyi idi. Bax, indi mən bu yaratdığım Allah sənə canını sağır. Vəziyyəti nə? Kiməsə narahatçılıq yaradır. Yox, yox, mən bura təmizlikdir. Antisəriyə baş göstərir. Bilsə nəyə görə? Mən özüm şübhələnirəm ki, bakı mən səhv eləmişəm. Gəlmişəm burada belə bir milli arxitektur bir yaratmışam, bir mənzərə yaratmışam. Bu yolu düzəltmişəm, səhv eləmişəm. Ne yolu? Heç bələdiyyəmiz pasıl qovu kənd səhvəti baxmır ki, ayağının altı palçıq idi. Allah ne oradan bəri, o başdan, bu başdan, bu başdan, o başacan. Sadəcə ora fikrinizi bilmək istəyirəm. Sadəcə fikrinizi. Fikrinizi bildirdiyinizə görə çox sağ olun. Hüquqşünas Vüqar Dadaşovun sözlərinə görə sahibkar yerli icra hakimiyyətinin rəsmi sənədləri təqdim etməklə məlumatlandırdıqdan sonra qanunla müəyyən edilmiş müddət başa çatdıqda tikinti işlərini həyata keçirə bilər. Hüseynov İlham Nərmanoğlunun şikayəti ilə bağlı onu demək istəyirəm ki, hal-hazırda ölkəmizdə qüvvədə olan qanunvericiliyə görə şəhər salma və tikinti məcəlləsinin 80-ci maddəsinə uyğun olaraq ölkəmizdə icazə icraatı məlumatlandırma icraatı ilə əvəz edilib. Yəni, vətəndaş artıq yerli icra hakimiyyəti orqanlarından
heç bir icra tikintini aparmaq üçün, müəyyən dəyişikliklər etmək üçün mülkiyyətində, arasında, daşınmaz əmlakında, torpaq sahəsində heç bir icazə tələb olunmur. Sadəcə yeni qanunvericiliyə, artıq yeni də demək olar, xeyli vaxt keçib, həmən qanunvericiliyimizə uyğun olaraq vətəndaş sadəcə yerli icra hakimiyyəti orqanlarını müvafiq sənədlərlə tanış etməli və məlumatlandırılmalıdır. İnanırıq ki, Qaradağ rayon icra hakimiyyəti bu reportajdan sonra sahibkarı müraciətinə qanuna uyğun şəkildə baxaraq sahibkarla aralarında yaranan narazılığı aradan qaldıracaq. Rayon icra hakimiyyətindən məlumat almaq istəsək də istəyimiz baş tutmadı. Qarşı tərəf mövqeyini bildirərsə işıqlandırmağa hazırıq. Mövzunu diqqətdə saxlayacaq. Əkbər Sadiyev, xüsusilə Ümid TV Azərbaycan üçün.